Reala baxırsınız, biz üzü Ağdam istiqamətinə hərəkət edirik. Hazırda Bərdə rayon ərazisindəyik, az sonra postu keçəcəyik. Ağdam şəhərinin baş planı təsdiq olunduqdan sonra bu şəhərə ilk səfərimizdir. Səfər zamanı Ağdamlı ictimaiyyət nümayəndələri Ağdamın baş planının icrası ilə tanış olacaqlar. Orada öz fikirlərini bildirəcəklər, çünki onlar məhz Ağdamla böyüyüblər, Ağdamda yaşayıblar, o dövrü görüblər. Hazırda isə Ağdamda köklü dəyişikliklər gedəcək. Plan artıq təsdiqləndi. Bildirildi ki, Ağdam Smart Şəhər layihəsi çərçivəsində yenidən qurulacaq. Burada yaşayış binaları, parklar, ən son avadanlıqlarla təchiz edilmiş sosial obyektlər tikiləcək. Ağdamlıları təbrik etmək olar. Elə işin icrası barədə də ən son məlumatları biz sizə çatdırmağa çalışacağıq. Hələlik bizdən bu qədər. Xəbər olan tələbatınızı real ödəməyə çalışın.